sizə salam kanalıma və yeni bir vloguma xoş gəldiniz qızlar. Bu gün sizlərlə qısa bir vlog paylaşmaq istəyirəm. İnşallah ki vlogun sonunda e, niyə bu qədər qısa olduğunu deyəcəm. E, çox güman ki belə videoları çəkməyəcəm çünki sonradan səs subs eləyən zaman həddindən artıq çox yoruluram. Artıq 4-cü 5-ci dəfədir ki videonu e, yenidən başlatmalı oldum səs subs eləmək üçün. Demə bu çəkilişimi gecə etdiyim üçün danışmadım qızlar, səssiz çəkdim. Yoldaşım evə gəldi və biz alış-verişimizi evə lazım olan produktları gündəlik olaraq alaraq bizə bucür sərfədir. Siz necə alırsız, yorumlarda yazarsınız. Aylıq mı, gündəlikmi və sizə necə sərf eləyir? Burada qızlar, mən ətlərin belə deyim, qiymətlərini sizə göstərmək istəyirdim sadəcə çox biraz yaxından görə bilmədim. Ona görə də mənə belə sonradan səs subs eləmək, tecdə belə deyim, rahat deyil. Çünki istədiklərimi, demək istədiklərimi də yaddan çıxarıram. Ona görə də belə ə, uzun, bolbol -bol danışıqlı vlogları daha çox sevirəm və mənə daha rahat olur. Ancaq bəzən olur ki, belə qısa da çəkməli oluram. Buna da səbəb səssiz çəkməmdir. Səssiz çəkən zaman o zaman belə sa alınır. Daha sonra e, lazım olan, yəni aldığımız 1-2 produktu, onları yerlərinə, qablarına yerləşdirdim mən belə belə deyimdə. Naborlarda naboru ağzına qədər belə tıxabasa doldurmağı heç sevmirəm. Məncə o çox səliqəsiz görsənir. Və az doldururam istifadə etdikcə. Daha sonra qızlar, ətin soyuducuya qoymaq istəmədim ki, ətin soyuducu, yəni dediyim kimi yoldaşım evə gəldi və aldıqları, tapşırdıqlarımı aldıqdan sonra mən elə dedim ki, bu gecə yatmayım, dolma bişirəm. Çünki ət titizdən soyuducuya qoymaq istəmədim, elə təzə-təzədə hazırlamaq istədim. Burda ətlərimi doğrayıram. Gördüyünüz ətlərin hamısını, yəni orada maça da var idi, bir də belə tikə ətlər var idi. Hər ikisi də quzu əti idi, qızlar. Onların elə hamısını bu yeməkdə bütöv bişirdim. Belə çox bişirmək mənə çox rahat olur. 2-3 gün yemək bişirmirəm və bizdə boyat yemək həqiqətən də çox sevilir. Şükür yoldaşımın da elə bir problemi yoxdur ki, narazıcılıq etsin. Və düşünürəm ki, dolma da nə qədər boyatlansa yenə də daha da ləzzətli olur ətləri qusoklara böldüm və hazırlayan zaman dedim ki, mən bunu niyə də çəkməyim. Qoy çəkim. Və çəkdim. İnanın qızlar, saat 6:05 arası olardı ki, mən yuxuya getdim. Niyə? Çünki ə, çəkiliş uzandıqca uzanır. Belə xırda işlər onu orada səliqəli alınsın deyə də belə deyim də. Səliqəli alınsın deyə uzandıqca uzanır. Daha sonra ətləri yudum və bir şey qeyd etmək istəyirəm ki, normal standart ə, demək yarpaqda olması. Hazırladım. Altına da ə, quzunun maçasını düzdüm. Ə, mən düşünürəm ki, məncə bəki də kimlər isə belə etmir, amma edənlər mütləq ki var. Ə, dolmanın altına ət düzəndə zaman həddindən artıq çox-çox dadlı və ləzzətli olur. Yoldaşım artıq yatmışdı. Məndə bütün gecəni ə, videolara baxıb-baxıb, musiqiyə qulaq asasam Həm dolmama bişirdim, səbaha hazır yeməyim oldu, həm də çəkilişim etdim. Ətlə bağlı biş şey edirəm istəyirəm qızlar. Biz əti alırıq Bolmartdan və həddindən artıq təzə olur. Hər bir şey təzə olur orada. Ətlərdəki вообще şey təzə olur. Keçən dəfə ə yenə bolmartdan aldığımız əti göstərən zaman bir xanım izləyici gəlib yazmışdı və daha sonra gördüm ki, yorumunu silib. Bu hallar çox baş verir. Xanımlar yazır, daha sonra yazdıklarının arxasında dura bilmirlər, yorumu silirlər. Və yorum yazandan yazmamışdan öncə də hansısa produktla bağlı düşünürəm ki, bir araşdırma lazımdır ki bir araşdırma aparasan görəsən nə nədir ondan sonra yorum yazasan. Xanım yazmışdı ki pis yorum yazmamışdı. Fikrini yazmışdı amma düzgün fikir deyildi. Yazmışdı ki marketlərdə əttər eşiyət olur. İşlə strem ifadəmə görə mən demək istəyirəm ki, marketlər e, mən bilən öz təcrübəmə əsasən deyirəm ki, onlar məncə lisenziya ilə işləyirlər. Yəni orada bu böyük supermarketlərdə hər bir şey firmanındır. Ola bilər nəyin vaxtı keçsin, ola bilər nəsə köhnə olsun. Ancaq orada mən düşünmürəm ki, böyük supermarketlərdə hər birinin adını burada xırdalamaq istəmirəm. Amə düşünürəm ki, böyük supermarketlərdə istər ət, istər toyuq, istər hansısa bir produkt belədimdə əldə düzərmə, düzəltmə, qondarma prostoy bir şey olsun. Çünki onlar firmadan alış-veriş edir və xüsusilə də böyük supermarketlərin eşək əti satmaq kimi məncə bir lüksü ola bilməz, bir icazəsi ola bilməz. Və düşünürəm ki, ət tanıyan bir insan olaraq normal olaraq Evimizə girən ətin, ətin üzünə baxanda, əti yediğimiz zaman, dadına baxanda bilirik artıq bu nə ətidir. Ona görə də xahiş edirəm, yorum yazanda biraz düşünüb yazmaq lazımdır ki, başqa insanlarda sizin yorumlarınızdan təsirlənməsin. Məsəl üçün deyirəm ki, falan marketdə əti, əti falan marketdən almışıq, çox dadlı və çox ləzzətli. Eləcə də Təzədir, düzdümü? E, bu tipi gəlib bir insan yazanda ki, bu eşgeyətidir, kənardan almaq istəyəndə ala bilməyəcək. Amma mən düşünürəm ki, qızlar, elə supermarketlərdən ət almaq daha gözəldir, çünki istədiyimiz hissəsini ala bilərik. Qəssaba gedəndə vallahi biz 1-ci ilimizin 1-ci ilində qəssabdən aldıq. İnanın ki, çox vaxt sümük verirdi, piq verirdi, dediyin hissəni vermirdi. Sən atı qara tikə istəyirsən, o doldururdu PE, doldururdu sümüyü, orada da çəki gedir axı. Ona görə bu cür almaq bizim üçün çox-çox rahatdır. İstədiyimiz hissəsini alırıq. Rahat da istədiyim hər bir şeydə hazırlayıb yeyirik. Gördüyünüz kimi qızlar, buna açıqlama vermək istədim. Nə mənada açıqlama vermək istədim ki, yəni yorum yazan zaman da biraz düşünüb yazmaq lazımdır. Nə gəldi yazmaq olmaz böyük supermarketlərə gedib gələn insanlar orada gələn ərzaqların böyük markalardan, böyük fermalardan Azersun'dan, nə bilim, daha-daha böyük yerlərdən gəldiklərini bilirlər. İndi biraz da insaf da yaxşı şeydi. Dizdimi? Gördüyünüz kimi muncuq kimi dizdən dolmalarımı, qızlar. Bu vlog çox qısa vlog oldu. Ona ki görəm, nə yalan deyim, ürəyimə yağ kimi yayılmır dediyim kimi çalışıram ki, səssiz vloglar çəkməyim. Çünki səssiz vloglar çəkən zaman, səssiz çəkən zaman həm çox qısa olur. Mən də qısa vlog sevmirəm. Həm də mən istədiklərimi belə sizə doyuncə deyə bilmirəm, danışa bilmirəm də belə. Yarı yadımdan qalır, yarı yadımdan çıxır belə. Ona görə də bu vlogumun belə qısa olmağının səbəbi gecə çəkilişi idi. Səssiz çəkdim. Ancaq mən vloglarımın səslə çəkəndə mənə daha rahat olur. Ürəyim istədiyi kimi danışa bilərəm. Bu çox danışıb az danışmamaqdan getmir söhbət. Sadəcə mən e, gördüyüm işi sizə ürəyim istədiyi kimi təqdim edə bilərəm. Yəni rahat-rahat, bol-bol təqdim edə bilərəm. Hər tərəfli danışa bilərəm. Qabları paraşoklu yığdım, moykanın bu tərəfinə. Daha sonra paraşoklama hissəsini çəkmədim, daha sonra o o biri tərəfə keçirdim. Orada da qəşəng duruladım. Hətta sadəcə tezləşdirilmiş şəkildədir. Və artıq yeməyimi qoydum bişməyə, qızlar. Qablarımı yudum. Yemək bişdikdən sonra keçdim. Yatmadım yatmadım, keçdim, qazın üzərini sildim, bir də artıq baxdım ki, kafellərim həm su ləkəsidir, həm də yağ ləkəsidir. Onları da təmizlədim, amma onları çəkmədim. Çünki həqiqətən də onları çəksəydim, Allah bilir, rujel saat 8-9, həm çox yorulmuşdun, çəkiliş məni yormuşdu, həm də ki uzandıqca uzanır bə yo ümiyyətli kanalı olmayan xanımlar. Bəlkə də düşünərsiniz, bə əlbəttə ki, haqqınızdır düşünmək, çünki işin içində olmayanda adam bilmir. Amma inanın, kanalı olmayan xanımlara səslənirəm, gözəl izləyicilərim, kanalımın gözəl xanımları, gözəl bacılarım, inanın ki, bu işin içinə girsəsiz, görərsiniz ki, o qədər çətindir ki, 1 saatlıq gördüyünüz iş olur 2 saat, 3 saat, hələ təmizliklər daha çətin. Mən də çalışıram ki, kanalım səliqəli olsun. Ee, özümə görə, özümə görə səliqəli olsun, səviyyəli olsun. Çalışıram ki, elə olur ki, inanın bir yeməyi bişirib ortalığa çıxardana qədər nə qədər qabun bulaşır. Çəkiliş olmayanda o qədər qabulaşmır, xeyr, az bulaşır. Amma çəkilişə görə istəyirəm ki, hər şey səliqəli olsun. Belə deyim də, soğanı bir dəfəlik doğrayıb Qazana tökürəmsə normal günlərdə çəkilişlə o soğanı doğrayıram, bir başqa qaba tökürəm, oradan elə tökürəm. O zaman daha rahat olur. Nə mənada daha gözəl olur. Bəli, çəkilişi edirəm, çətin olur. O qabları sonra mən yuyuram. Ancaq bir şey var ki, sonra onu mən vlogda montajlayanda mənim ürəyimə yağ kimi yayılır əbi 4-5 qabım artıq batsın, amma e, gördüyüm iş e, nəticə yaxşı olsun. Deməng qızlar, bu e, yeməyi hazırlamamışdım. Hazır, yəni bunu neçə müddətə çəkmişəm. Onda mamam hələ evdə deyildi. Ona görə də hazırladıqdan sonra belə bankaya yığdım ki, yoldaşım səhər işə getməmiş aparsın, atam gələ versin qardaşımla atama. Onların payını yığdım, daha sonra yoldaşıma da iş yeməyi qoydum. Sonra qalanda olmasını da saxladım. Sonra da bəhbəknə yedik. Sizdə necədir qızlar, boyat yeməklə aranız necədir? Yorumlarda yazarsınız. Əti hardan alırsınız? Yorumlarda yazarsınız. Gündəlik market alış-verişini gündəlik mi edirsiniz, alış-verişi yoxsa aylıq mı edirsiniz? Bu suallarıma yorumlarda cavab yaza bilərsiniz. Asna qısa videoların montajı belədimdə yüklənməsi çox rahat olur. Montajı yox, sonradan səs subs eləmək həddindən artıq çox çətindir. Dəfələrlən başa salmalı, sarmalı olursan da başa çəkməli olursan. Ancaq yüklənməsi çox asandır, tez bir şəkildə yüklənir. Ancaq mənə uzun vlogla qısa bloq vlog arasında seçim qoysalar, təbii ki, mən nə edirəm? Uzun bloğu seçərəm. Bir də Qızlar, son olaraq da qəşəng qazımı sildim, təmizlədim. Qabları yudum və kafeülləri də təmizlədim. Çünki artıq o ləkələr mənim gözümə girməyə başlayırdı. Gözümə girdisə demək təmizlənməlidir. Qəşəng təmizlədim və gedib bizülümlə yuxuya getməyə çalışdım. Çünki vaxtında yatmayanda demək Yaxşı olmur. Əslində məni kimsə məcbur etməmişdi mən durub gecə dolma büküm. Sadəcə mən istəmədim ət soyuducuya girsin təzədən. Onu da marketdə soyuducunun içərisindədir. İstəmədim təzədən buzluğa qoyum, onun bir daha orada bir dadı da qaçsın. Elə dedim təzə-təzə büküm dolmanı, həm də dedim elə hazırlayım ki, səhər yoldaşım Atamgilə də aparsın, həm də artıq sabaha yemək bişirməyim də hazır yeməyim olsun. Mən çox sevinirəm qızlar, hazır belə deyim də boyat yeməyin bizdə naradçılığa səbəb olmamasını çox sevinirəm. Çünki yorumlarda oxuyuram qızlar yazırlar ki, ailədə bir gün keçən kimi yeməyi, boyat yeməyi yemeyənlər var, həmin günü yeyənlər var. İndi təbii ki, zövq məsələsidir, istək məsələsidir, amma belə deyim ki, boyat yemək biz çox sevirik və adam çox rahat olur, inanın. Hazırlayanda belə mən belə bir qazan hazırlayıram və bir gün, 2 gün yoldaşımı işə də aparır, evdə olanda ə, axşamlar yeyilir, günorta özüm yeyirəm, yəni çox rahat olur bizə. Və həqiqətən də hazırladığım üçün demirəm, mən ə, yeməyi sabah yeyəndə daha rahat olaram. Yəni məsələn bu gün yemək bişdim, yəni üstündən neçə saat keçsin isti isti olur da tam tutmaq olmur dadını. Da Amma sabah təzədən yenədən qızdıranda daha ləzzətli olur. Artıq vlogoğumu burada tamamlamaq istəyirəm qızlar. İnşallah maraqla həvəslə izlədiyiniz, sizlər üçün də faydalı olan bir vlogoğ olar. Növbəti uzun vlogoğlarımda görüşənə qədər hələlik.